başladıksa bu o demektir ki telemekanın en pozitif enerjisi olan anamın yemeğinden yoktur. Efirde de pozitif enerjiden danışanda her zaman anamın yemeğinden yoktur verişi yada düşür. Çünkü burada pozitif enerji dolu iştirakçılar gelse bile herden ele yemeği hazırlayırlar ki sözün esir mənasında insanın bütün ehval ruhiyesini bu havasını değiştirirler. Ki o yemekleri görende adam oturup hönkür hönkür ağlamak istiyor. Ama ne olursa da olsun en özel yemekler her zaman analardan gelir. Ve herkes de her zaman her yerde deyir ki anamın yemeğinden yoktur. 32 aile yeniden yarışmağa başlayır. Ve onlardan ilk iştirakçıları davet etmek istedim. Bunlar kimlerdi? Yeva ile Tural. Hoş gördük, hoş gelmişsiniz. Tural, hoş gördük. Sağ ol. Yoxan, hoş gördük. Ve rəqibləriniz, bilmirəm, güclü rəqiblərdir, yoxsa yox, ama yaman iddialıdırlar. Elədir. Tanıyırsınız onları? Bəli, dostum ve sevgisi yaşayacak, Raul'la Şəms. Biri de bacım olur. Biri de bacımdır. Ha, onda daha yaxşı bilərsən. Raul'la Şəms, buyurun. Hoş gördük, hoş gelmişsiniz. Raul, hoş gördük, buyurun. Komanda komandaya bölünür. Hazırsınız mı yemeği pişirmeye? Hazırım. Tabii ki. Tam rahat. Heç nədən qorxmadan. Yes. Mətbəxə keçməyə hazırsınız. Deyir ki, onlar keçir. Onlar keçir. Bəli. Elə razılaşmışsınız. Bəli. Özümüzdən daha çox fərqli otağına. Peşəm də orada Əkbər çayından nuş edeyim. Belə peşəm pür rəngi orada Əkbər çayı var. Tural burada dayanır. Biz isə Yeva xanımla keçirik mətbəxə. Hə, bugün xanımlar yemək pişirəcək. Görək iki bacı birlikdə bu mətbəxtdə nə fəqan edəcəklər? Nə yemək hazırlayacaqlar? Buradakı ingredient bilirəm ki, sadə ingredientdir. Hər bir xanımın yemək hazırla dediyin anda beyninə gələn ilk ingredientdir. Doğrudan. Bəli. Kartofka. Hətta. Düz dedim. Başqa nə ola bilər? Pomidor. Yox, sonra? Soğan. Soğan. Sonra? Sosisko ola bilər. Sosisko. 3, 2, 1. Bu sosiskadır. Bu əla. Bəli, əla məhsuldur. Mərcan toyuğu. Mərcanın təzə soyulmuş toyuğudur. Qəti təzədir. Yağları da içindədir. Necə olar, hələ kesməyiblər. Və ondan qəşəng bir dənə yemək pişirmək lazımdır. Nə pişirə bilərsiniz bundan? Deməli, cücə sousu pişirə bilərəm. Sous amma çətin olar, qızartma məcəliyək. Qızartma. Kartofka, cücə ilə qızartma. Kartof, qızarda biləcəksən. Toyuqdan qızartma onu. Sözsüz, əlbəttə. Kral, deyirsən hələ dostunun fərasətini əvvələ deyirsən, indi görəcəksən. İndi bak görəcəksən ki, burada Yeva xanım necə ləzzətli yemək hazırlayacaq. Bir dəqiqə vaxtınız var, bir dəqiqə ərzində lazım olan bütün ingredientləri toplamalıdır. Bir dəqiqə vaxt başladı. Soğan. Yavaş, yavaş, yavaş. Bir dəqiqə gönlüm kartof. Kartof götür. Gözümü bu yana fırladan kimi. Bir aparmalısın. Bir aparmalısın. Burası işkendi. Kartof, sonra gə. Tuturam burada. Kartof yine götürə bilər, 2 tane. Olar, elbette. 2 tane kartof götür. Her adlı olan ingredientdə nə qədər istəyirsiniz götürebilirsiniz. Ama eyni adda 35 saniye kalır. Yağ götür. Ərzaqları birden götürmək olmaz. Duz. Eva, duz. Pesok da duz bir tane çömeylə. Zəhmət olmaz. 20 saniye. Pul biber, pul biber. Pul biber. Başlayırsın. 14 saniye. Yardım! Göğerti! Göğerti lazımdır, göğerti! Göğerti lazımdır! Tiz, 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 tiz! 5, 4, 3, 2, 1! Bak! Tam... I am sorry! Dağıttın ya! Biraz şey oldu. Biri kaldı. Ne öyle bildim ki? Bu kab karışık hamısını aparacak. Ben kab karışık veririm. Yeva, xiyar turşusu niyə? Sağ ol da, altını da qal. Gəş üstünə də bəlisən ya. Biraz getdi. Yo, biraz getmədi. Biraz qaldı əslində. Yo, sağ bundan salamatdır. Bu birbaşa reanimat çalıqdır. Nə yaxından çıxdı? Hər şey gətirdim. Amma yaxşı gətirdim, çox şey gətirdim. Duzlu xiyar. Duzlu xiyar. Mən də onu deyirəm də, nə adiyyatı varsa olsa. Gəş üstünə də bafqa eləyənim, gözəl belə görsənsin. Duzlu xiyar. Ola bilər də, indi balaca. Abi salat olarak düşünüb, yəni rəqib komanda düşünüb ki, boşuna yeməsinlər də, turşu da olur. Duzluq yanı yaşayın. Hə, üstündə. Duzluq yan. Cəfəri.
kartof, pomidor. Kartof, bir dənə oldu. Bir dənə də mən verirəm, hədiyə edirəm. Tuz, duru yağ. İyi sumaq. Sumaq niyə? Niyə qəşəng olacaq? Pul bəbər nədir? Biber. Əmin, sən qızartmışsan bir dəfə toyuq. Bu da sumaq. Deməli, orada neçə adlı ingredient var? Toyucumu bağlayayım. 1, 2, 3, 4, 5. 3, 6, 7 adlı ingredient var. 7 2 vuranda neçə edir? 14. 14. Burada. Amma siz mənə 20 də bildi, gördün. 14 də. Niyə 20 də baxdın? Mən qəşəy burada qonağım, qəşəy söhbət edirəm sizinlə. Yəni. Yox, 20 dəqiqə vaxt verməyinə verirəm. Yox, 20 yox, 21 dəqiqə. Hətta. Verməyinə 21 dəqiqə verməyinə verirəm. Amma sizə yerə yox. Mərcan toyuğuna görə. Çünki burada sümüklü toyuq var, sümüklü toyuq varsa 7 dəqiqə əlavə vaxt olaraq. Yox, 8. 7. Hə, 7. 7 Allah bəlkə edir. 7 nə razı olsun. 21 dəqiqə vaxt başladı. Buyurun. Hə, onun zəhmət olmasın. Mənim gözümüzdən, bunu da mən yandırıram. Toyuğu yu birinci doğramaq üçün. Heç, bunu qoyaq, bura qalsın. Olar toyuğu mən doğruyurum. Yox, düyməciyi basıb gəl kömək edə bilərsin. Yox, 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 tutansam canım, heç nə eləmə. Vaxt iki dəfə tez gedəcək. Yeva xanım, zaten toyuğu doğramalıyıq. Mən gəlirəm. Mamadan bir dəqiqə. Mən gəlirəm. Toyuğu zaten doğramalıyıq. Taxtalı qab. Taxtalı qab aradadır. Toyuğu doğramaq lazımdır. Nə ol? Ay, bizdə toyuğu düşməyəcək. Baya yavaş-yavaş. Ooo, Tural da maşallah bacarıqlıdır ya. Tural, nə işlə məşğulsan? Media şirkətinin kollektivləri hər birimiz media şirkətində çalışırıq. Reklam işinə məşğul. Demək olar ki. Reklam işinə qazanırlar da, pul qazanmayıb. Yazıq aparıcılar, prodüsirlər qazanmayacaq ki. Dənə. Bizim işimiz ancaq və ancaq pişmiş toyuğun içindəki iliyini sonra çıxartmaqdır. Bəs eləyər də 4 şey. Obisi niyə doğrayım, bir də heyf eləyim. Bəs eləyər də bu, yəni vaxt da var. Özünüz bilər, mən heç nəyə qarışmıram. Bizə 2 qab yemək lazımdır. Nə qədər istəyirsiniz, o qədər üçün. Siz necəsiniz özünüz? Mən şükür Allah, yaxşıyam. Evdəki mən? Hər şey, əla, çox şükür, yaxşı salamdalar var. Çox sağ olun, deyər sizdən. Yeva xanım. Köhnə yeni illə təbrik edirəm. Təşəkkürlər, Novruz bayramınızın bari. Köhnə yeni illə, məndən gördünüz. Az qalıb, bir kəhv deyə olacaq. Yeva xanım, adətən belə Rus formalı adlar, Rus adları o zaman Azərbaycanlılar, yəni Azərbaycanlılar öz qızlarına o adı verirlər ki, onların Rusiyada, Ukraynada bir əskərliyi olur. Yox, yox, şükür Allah, bizdə elə şey olmayıb evdə. O da indi nəsə olub ki, o adı xatirə kimi qoyurlar da. Rəhmətli nənəmin adı Həvvadır. Biz də Ukraynada 4 il yaşamışıq deyə. Ona görə adım Yeva kimi çıxdı. Görürsünüz ki, deyirəm də, mən bu işi biləniyəm də. Bu iş mənimdir də, mən bu işi biləm ki, bunun işi haradasa gedib bir tər dirənməlidir ora. Hələ bir şeydir. Siz Ukraynada olmuşsunuz? Yox, burada doğulmuşam, Bakıda, Qaraqarayevda. Sadəcə olaraq Ukraynada 4 il yaşamışıq. İndi isə burada, 2008-dən Bakıda. İndi Ukraynada 4 il yaşamışsınız deyə sizə Yeva xan. Mama, mama. Mamaya gedin, deyin. Yaxşıdır, 20 il yaşamamışsınız. Yoxsa Yerizaveta qoyar. Hazırdır kartoflar. Deməli, kartofları doğradıq. Qəşəm, qəşəm. Ay, maşallah. Sənə incə rəftar edirsiniz, hə? Çox tələməzdən, hə? Hə, yaxşı, heç nə işləm. Ya, deyin, deyin, deyin. Yeva xanım, siz nə işlə məşğulsunuz? Mən uşaq ad günlərində animatoram və aparıcıyam. Aha. İyi tələbəyəm. Hə, onu da deyim ki, sizin işiniz doğrudan da çox çətindir. Uşaqlarla, çünki uşaqlar, Turalın burada olduğu hər bir saniyə iki dəfə çox gedir. Ona görə də məsləhət görəm ki, Tural yerinə qayıtsa yaxşıdır. Seçim sizin də özünüz bilərsiniz, amma... Tural gedib götürə bilərimdir? Mən gedim yerinə ya. Nə sizi götürə? Kartofu mən verirəm. Başqa nə ingridiyyət istəsəz götürə bilərsiniz. Başqa mən bir şey lazım deyil. Heç nə lazım deyil ki? Gördüyün yanır, keçir. Sadəcə olaraq o toyuq pişməyəcək. Yəni, mən belə görürəm ki, kənarda bir dənə istəyiniz, iki dənə verir. Mən belə görürəm kənardan ki, o toyuq pişməyəcək. Pişəcək. Kənardan mən də elə görəm əslində, amma yəqin pişər. Yəqin pişər. O yəqinlər çoxdur. 14 dəqiqədən pişir. Pişməsə də elə bilərsiniz ki, deyə baxalım, uşaqlar üçün şeir, mahnı, nəsə oxuyursunuz? Şeir yox. Aha. Mahnı yox, rəqs daha çox. Rəqs edirsiniz, hə? Onda prosto burada mahnı olsa da yenə rəqs edəmərəm. Niyə edəmərsiniz ki? Biraz utanaram. Niyə ki, bu utanmağa nə var? O qədər bizim balaca dostlarımız var, izləyirlər. Yox, amma rəqs edirlər. Balaca dostlarımızdan Pələng, Roma, hamısı burada. Hamısı bizi izləyirlər burada, qəşən-qəşən. Ev yoxdur, yox, biraz izləyirlər. Onlar üçün bəlkə bir dənə balaca ingil var, rəqs edirsiniz. Mən də sizə 3 dəqiqə bağışlayıram. Siz ürəyinizdən keçən bir mahnımı deyin, onu qoyaq.
Dəstək uyğun olsun. Ən yaxşısı mətbəxdəyik deyə, Azərbaycan mətbəxindəyik deyə. Məktəbində yox, mətbəxində. Ən yaxşısı elə milli mahnı olur məncə. Milli mahnı olsun, bir dənə milli mahnı gəlsin. Vaxtı tapın. Bir də, bir də. Deyirəm, deyirəm, maşallah, maşallah. Əgər siz utana-utana belə oynuyorsunuzsa, utanmasa gönlünüzə oynayarsınız. Biraz rəqs dərslərdə keçinəm uşaqlara. Maşallah, çox gözəl oynadınız. Ona görə də, düyməni basın, düyməni basın. Ona görə də, mən bu rəqsə görə, bu rəqsə belə pozitiv, belə daha şux, daha ağır şəkildə təqdim etdiyinizə görə, mən istəyəm, nə az, nə çox, düz 240 saniyə vaxt hədiyə edirəm. Sən deyə sabaha, neçə dəqiqədir? Növcüz hesabı yaxşı, mənim olaq. Bir şey, çünki saniyəmiz var. Mən qəşən necə lazımdır sizin üçün də öz dostlarımızdan məlumat verim. Onlardan faydalarsız. Akbar Çay, verilişimizin baş sponsorudur. Akbar Çay şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əla tama malik olan tünd, qara çay, müasir avadanlıqlarda gigiyenik şərtlərə əməl olunaraq istehsal olunur. Bu çay dünyanın 80-dən çox ölkəsində məşhurdur. Akbar çayın da sağlamlığa faydası olan çoxlu sayda mineralları var. Bunların arasında ən mühüm əhəmiyyətə malik olan isə xərçəng və ürək xəstəliyinin qarşısını almağa kömək edən antioksidan tərkibinin olmasıdır. Akbar çayının 100-dən artıq yarpaq və paket çeşitləri var. Digər qara çaylara nisbətən şəkərsiz içilən bu çayın dəmlənməsi də sadə və rahatdır. Gözəl günə təzə dəmlənmiş çay ilə Akbar çayla başlayın. Təşəkkürlər dostumuz Akbar çaya və təşəkkürlər Artex-ə. Artex-in yeni məhsulu Artex kapsul bütün aptekələrdə satışda var. Bu, min dərdin bir dərmanıdır. Artex kapsulun tərkibində qara zirə, utindi və kurkumin var ki, bunların üçünün birləşməsi bir çox xəstəliklərin, qadın və kişi xəstəlikləri, mədə bağırsa, ürək damar xəstəlikləri, qurt və qurt yumurtalarının məhv edilməsi, iltihab və oynaq problemlərində çox gözəl vasitədir. Artex kapsul bütün apteklərdə satışda var, apteklərdən soruşa bilərsiniz. Təşəkkürlər Artelə. Artel Mərkəzi Asiyada məişət texnikası və elektronika istehsalında liderdir. Şirkət 2011-ci ildə qaz sobalarının istehsalı ilə fəaliyyətə başlayıb. Hal-hazırda Artel tərəfindən istehsal olunan məhsul çeşidində ev üçün lazım olan hər şey var. Artel 20 növdən çox məişət texnikası, kondisionerlər, mikrodalğalı sobalar, mini sobalar, qaz və elektrik filtrləri, televizorlar, soyuducular, mobil telefonlar, quraşdırılmış texnika, toz soranlar, aspiratorlar, kiçik məişət texnikalarda istehsal edir. Artel yüksək texnologiyalar sahəsində yeniliklər yaradan və onları elektrotexnika istehsalında fəal tətbiq edən dinamik və davamlı inkişafda olan şirkətdir. Təşəkkürlər Artel. Təşəkkürlər Bizim Ev Mebel şəhərinə, Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində, Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən Bizim Ev Mebel şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel şəhəri 70-dən çox brend mağazasını özündə birləşdirən geniş avtodayanacaq sahəsinə malik, çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticaret məkanıdır. Burada İtaliya, Türkiyə, Polşa, Almanya, Çin, Malaziya və Azərbaycan istehsalı olan yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebellərdə satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klasik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcənizə və zövqünüzə uyğun olan mebel dəstlərinin satışını təcrübəli satış menecerləri və dizayn mütəxəssisləri həyata keçirir. Davamlı və maraqlı endirim, yeni evlənənlər üçün sürpriz hədiyələr, böyük park yeri olan Bizim Ev Mebel şəhərinə tələsin.
Halal neymət, min bərəkət. Ağzının dadını və canının qədrini bilənlər min bərəkət halal neymət ət və ət məhsullarını seçir. Çünki bu məhsullar min dadda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsaq, ləziz, şafalı, sarımsaqlı, mangalüstü sosisləri, sacüstü sosisləri, axodnici, doyuq ətindən sevimli, biberli, süb, zərif, quzu ətindən servulatlar və daha nələr, nələr. Bir sözlə əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Boyu hər zaman süfrənizi min bərəkət, halal neymət bəzəsin. Halallıqdan danışdığımız zaman hər zaman toyuqlar da nəzərdə tutulur. Çünki toyuqların halal kəsimi bizim üçün önəmlidir. Toyuqlar sağlam şəraitdə, higiyenik şəraitdə yetişdirilirsə, bəslənilirsə, o toyuqlar sağlamdır və cana faydalıdır. Mərcan kimi, mərcan keyfiyyətlidir, standartlara görə yetişdirilir və buna görə bu yaxınlarda bir daha ISO 22000 sertifikatına layiq görülüb. Təmizdir, higiyeni qaydalarına diqqət edərək istehsal olunur, hava ilə soyudulur deyə bakteriyaların yaranmasına şərait yaratmır. Halaldır, beynəlxalq halallıq sertifikatı da var. Təbiidir, çünki quşlar yalnız təbii qidalarla yemlənir. İstehsalçı son ana qədər diqqətlidir, soyuq zəncirin qorunması üçün əlindən gələni edir. Ambardan başlayaraq mağazaya, piştaxtalarına çatana qədər temperatur rejimi qorunub saxlanır. Və çeşidləri də çoxdur. Təşəkkürlər mərcan toyuqlarına, mərcan toyuqlarının ayrı-ayrılıqda olan bütün hissələrini də bütün marketlərdə, satışda var marketlərdən əldə edə bilərsiniz. Təşəkkürlər Fayda Tikiş Kampaniyası. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkürlər. Mənim üçün hazırladığınız özəl uniformalar üçün. Və keçək rəqib komandanın yanına. Bir daha, xoş gördük. Şəms xanım, deyin görək, bacınızın mətbəx... Çox pis. Pisdir. Pisdir. Bacarmış. Evdə pişirmirəm, mən pişirəm. Pis deyil, bacarıram, pişirirəm, yaxşıdır. Dünyacaq da. Rav bəy, bəs... Tural çox yaxşı yemək hazırlayır. Gərək o pişirərdi, hə? Məncə də o pişirərdi gərək. Amma yaxşı ki, pişirəm. Amma bizə müsbətdir yəni. Yaxşıdır, xeyrinizə olun. Odur ki, hazır olun. Birazdan sizin üçün hazır yemək gələcək. Onu qəşən-qəşən nuş edərsiniz. Hə, dostlar, baxaq görək yeməyimiz necədir, baxın. Necə bəyəndiniz? Görürsünüz, başarıram da. Kəşf eləmişəm. Və, və, və. Ya, bunu özüm dilimlədim. Bir dəyə xaş eləm, xaş, özür istəyirəm. Şəhsin səbəb. Bir dəyə özür istəyirəm. 5 dəqiqəniz qaldı, yadından çıxan nəsə qalıb. Tuz falan vurmuşsan, hə? Hə? Bəli, duz vurmuşsan. Məncə də qalsın. Duz vurmuşsan, duz. Bunu sağ. Pomidordan əsər əlamət qalmayıb. Pomidor boşdur, qalmışdır bəxtdir. Əla, əla, möhtəşəm bir yeməkdir. Çox, təşəkkürlər. Toyuq ağabbaqdır. Baxarıqdır, nə? Bax, görərsən, bunlara belə qəşək yemək düşdü, bizə pis düşəcək. Biz qəşək oynasaydıq. Ay, qısa biz birinci oynasaydıq. Risk edin. Yox. Yaxşıların qoy, Əsas aşbazın tarifləri çox səhər, o dinləsə yer. Bəli, ona görə. Əsas mənzifdir. Qalan hamısı, bacı da, bacı üçün uzağa başa evdə yemək bişirərsən. Duz istiyot heç olmasa vurmuşduz? Vurmuşdum, yenə vurdum. Mənə görə vurmuyun, nəyə? Yəni vurmuşdursa... Vurmuşdum. Soyuq edə bilməyə deyir ki, duzum yoxdur, ona görə. Vaxt bitmək üzlərdir. İnşallah yaxşı olar, Allah. Vaxt saxlayın. 15 saniyə qalın. Geçsin, geçsin. Geçsin, geçsin. 10 saniyəmiz var. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Vaxt tamamdır. Nə olsun? Nə olsun vaxt tamamdır. Biz onsuz da hazırıydı. Onsuz da yemək çoxdan hazırdır. Hansına göndərik? Hansı daha güzəl? Məncə bunu getsin, çünki burada iki dənə toyuq var. Mən hansısa gözəldirsəm, zövqsüz olaram. Burada iki toyuq var. Yaxşı, yaxşı. Mən mənə həm özbə. Zəhərlənməyəcəyik. Məncə yox, inşallah yox. Bəyənməsən. Bəyənməsən. Gözlə, birinci qarçıqanın... Nə, bəş kimidir. Daş kimi. Daş kimi deyil. Yəni, səsə işdirsən də gələk.
Yadigar Əlizadə. İşinin peşəkarıdır. Uğurları onu baş aşbazlığa qədər yüksəldi. Bəlkə də bu baş aşbazlıq fərasəti ona aparıcımız və onun da xalası oğlu olan Ağakərim ustadan keçib. Çox cəhddir. Mətbəxdə tək başına bütün növ yeməklərin öhdəsindən gələ bilər. Toyuq və kartoşka. Onun servis yaxşı olmam, səri gəldi. Biraz tuzu azdır. Var bişib, amma qızarsa daha yaxşı olardı. Yeva xanımın möhtəşəm yeməyindən sonra... Yemək necə idi? Pis. Heç yaxşı olmaz. Kartoşka daş kimi idi. Kartof daş kimi idi? Doğrudan? Hı. Kartof pişmişdi. Kartofundan 9-undan biri yəni, hardasa yəni. Tuzu da yox idi. Dadı yox. Yenə də görək Şəms xanım nə hazırlayacaq, görək burada nə var. Digər komanda da mərcan toyuqları idi. Burada isə 3, 2, 1... Nə oldu da? Bunda da, onda da. İki komandan ikisində də ona görə toyuq qoydular ki, biz bacılar arasında fərq qoya bilmərik. Yəni, digər bacıda toyuq idisə, bu bir bacıda da qoy toyuq olsun. Olar axı. Okey, amma başqa bir şey düşünəbilirsən. Eyni bir şey eləməli idi, yəni. Fərqi yoxdur, nə istəyirsən? Yox, niyə, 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 Sos. Sos. Sos, elə. Bacı qurban, buradayım. Balaca bacım mənim. Qızardırsınız? Hə. Nə pişirsiniz? Qızardırsınız. Bir dəqiqə vaxtınız var. Bir dəqiqə ərzində istədiyiniz ərzalı toplayın. Nə öyrəniniz deyib pişir? Bir dəqiqə vaxt başladı! Kartofdan eyni hamda çox götürə bilərdim. Əlbəttə. Üç dənə götürsün. Bir ırız, bu toyuq, bu yumurtanı... Ancaq pomidor. Hər bir ingrediyent ayrı-ayrılıqda. Hər ingrediyent ayrı-ayrılıqda götürülməlidir. Panna da var, ha? Üç dənə kartof. Əslində, əla oldu bu. 25 saniyə. Kartof. Toyğun dili olsaydı, qaxtı bu bəlimdən qaçardı. Oradadır. 15 saniyə. Duz haradadır? Duz? Duz burada. Duz götür. Açıq qapalı olan, o bir tərəfdə. Son 7, 5, 4, 3, 2, 1, bax, tamamdır. Üzmə yəydi ya. Ki, arxadan atmaq istəyirdim, o da mənim üzmə. Ev yoxdur. Belə şeylər də olur. Hə, bu toyuq. Toyuğu da bayaqdan o qədər əlimdə döydüm ki, sümüklər qırılıb. Bundan qəşən langet eləyə bilərsiniz. Eləyə bilər. Dur yağ. Duz. Pomidor. Kartof. Bir dənə badımcan. Hətta turat kartofun üstünə. Toyuğu da biz verdik. Deməli, 3, 4, 5, 6 adlı ingredient var burada. 12 dəqiqə vaxt edir. Və 12 dəqiqənin üstünə də 7 dəqiqəni gəlirik. Nə qədər eləyir? 19 dəqiqə. Xırdaçılıq eləmirik 20 dəqiqə. Kütəb olsun. 20 dəqiqə vaxt başladı. Buyurun. Yabadan fərqli olaraq əllərimi yumalıyam. Ooo. Yabadan fərqli olaraq əllərimi yumalıyam. Sən yumalıyam. Yabadan fərqli olaraq mən əllərimi yub yemək pişirmək istəyirəm. Bəli. Sonra da deyir ki, mən təmizkaram. Aha, Rahul, maraqlı adım var və adın ilk dəfə redaktorumuz təqdim etdiyi zaman və bütün işləşdirilər haqqında məlumat verdiyi zaman məni maraqlandırdı ki, Rahul heç vaxt eşitməmişəm. Bu ad haradandı və necə olur? Mən doğulan vaxt doğduğum yerdə Hind kinoları biraz məşhur idi. Ona görə bizim bir yaxın qohum, Bilasvarda doğdu. Aha. Bizim bir yaxın qohum qoyub mənim adım. Yaxın qohum qoyub, Rahul adım. Bəli. Şəms xanım. Bundan nə hazırlayacaqsınız, bilməm. O biri yemək kimi yemək olacaqsa, indidən əlimizi üzək yeməkdən. Yox, olmuyor. Mən kəmək eləmək istəyirəm. Edə bilərsiniz. Toyuqu qəb doğrayaqsınız. Toyuqu, okey.
Buyurun. Düyməciyi basan gəldi. Tural maşallah maşallah toyuğu elə doğru. Tez götür, göy götür. Elə 2 saniyə, 3 saniyə içərisində şapşın. Doğru, yəni hava olsun dostum. Götür, istiyot. Mən sobanı yandırıram. Taxta bir dənədir. Petruşka da bu, mən. Hə, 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 yaxşı. Aa, deyir, bəylər Cəfəri ilə keçnişi ayıra bilmirlər çox vaxtı. Doğru, bəylər çox vaxtdır vəzəri ilə turşəngi də ayıra bilmirlər. Yəni, elə bəylər də var ki, vəzəri ilə turşəngi ayıra bilmirlər, keçnişlə cəhərini ayıra bilmirlər. Yalnız bir adda indirəcəyəm götürə bilərsiniz. Nə götürmüşsünüz? Göyərti, amma pul biberi qaytarır. Raunda işlə məşğulsan? Çək. Turan dediyi kimi, eyni şirkətdə çalışırıq, ayrı-ayrı pozisiyalarda. Reklam işinə. Şəms xanım, bəs siz nə işlə məşğulsunuz? Mən xarici dillərdə, Azərbaycan xarici dillər mühəndisində xətt tələbəm. Tələbəsiz? Bəli. Aha, mənim məqsədiniz nədir? İngilis müəlliməliyi üzrə oxuyuram. İngilis dili müəlliməsi? Bəli. Niyə məhz müəlliməliyi? Yəni, niyə də olmasın, yəni, çünki uşaqlar gələcəyi nəsil Bəli. İstəyə görə hər zaman fikirlər dəyişir. Hə, təbii ki, istəyə görə. Çünki ingilis dilinə çox, necə deyim, sevgim var uşaqlıqdan, hədisi 7-ci sinifdən. Aha. Bir müəlliməm var. Onun sayəsində oldu. O müəlliməyə görə? Bəli. Aha. Adı da Günəldi. Günəl Muxtarovna deyirik. Rus sektoru oxumuşam deyir. İndi atasının adından, yəni o çistiv olur. İndi buradan da ona çox təşəkkür edirəm. Günəl Muxtar qızı. Muxtarovna. Hə, də indi Azərbaycan Muxtar qızı. Günay xanım, Günay xanım Muxtar qızına təşəkkürlər. Vallahi, amma məncə həqiqi biz daha yaxşıyıq. Həqiqi. Toyuğu doğramadı. Toyuğu doğramadı. Yox, doğramadı. Bu gəldi, prosto belə-belə elədi, getdi. Ay, nəsə. Onsuz da vaxtlarım çox çoxsu gedir. Siz, mən bilmirəm bunlar gələcəkdə nə edəcəklər. Ev saxlayamayacaqlar, 100%. Yəni, biz yaxşı iş gördük, məncə də. İndi onu yəqin müsiflər qərar verəcək. İnşallah yaxşı olar. Dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Akbar çaydır. Akbar çay şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əla tama malik olan tünd qara çay müasir avadanlıqlarda gigiyenik şərtlərə əməl olunaraq istehsal olunur. Bu çay dünyanın 80-dən çox ölkəsində məşhurdur. Akbar çayın da sağlamlığa faydası olan çoxlu sayda mineralları var. Bunların arasında ən mühüm əhəmiyyətə malik olan isə xərçəng və ürək xəstəliyinin qarşısını almağa kömək edən antioksidant tərkibinin olmasıdır. Akbar çayının 100-dən artıq yarpaq və paket çeşidləri var. Digər qara çaylara nisbətən şəkərsiz də içilən bu çayın dəmlənməsi də sadə və rahatdır. Gözəl günə təzə dəmlənmiş çay ilə Akbar çayla başlayın. Təşəkkürlər verilişimizin baş sponsoruna. Təşəkkürlər Artex-ə. Artex kapsul bütün apteklərdə satışda var. Yeni məhsuldur, min dərdin bir dərmanıdır. Əsrlərlə insanlar qara zirə, kurkumin və utindidən istifadə edərək ən ağır xəstəliklərdə belə şəfa tapırdılar. Qara zirə mədə bağırsaq, ürək damar xəstəliklərində, utindi qadın və kişi xəstəlikləri, qurt və qurt yumurtalarının məhv edilməsində, kurkumin isə iltihab və oynaq problemlərində istifadə olunurdu. Artıq bu möhtəşəm üçlük, qara zirə, utindi, kurkumin birləşərək bir Artex kapsulda cəmlənib. Təşəkkürlər Artex-ə. Artex kapsul bütün apteklərdə satışda var. Apteklərdən soruşa bilərsiniz. Artel-ə təşəkkürlər. Artel Mərkəzi Asiyada məişət texnikası və elektronika istehsalında liderdir. Şirkət 2011-ci ildə qaz sobalarının istehsalı ilə fəaliyyətə başlayıb. Hal-hazırda Artel tərəfindən istehsal olunan məhsul çeşidində ev üçün lazım olan hər şey var. Artel 20 növdən çox məişət texnikası, kondisionerlər, mikrodalğalı sobalar, mini sobalar, qaz və elektrik filtrləri, televizorlar, soyuducular, mobil telefonlar, quraşdırılmış texnika, toz soranlar, aspiratorlar, kiçik məişət texnikaları da istehsal edir. Artel yüksək texnologiyalar sahəsində yeniliklər yaradan və onları elektrotexnika istehsalında fəal tətbiq edən dinamik və davamlı inkişafda olan şirkətdir. Bizim ev Mebir şəhərinə təşəkkürlər. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən 110 min kvadrat metr sahəni əhatə edən Bizim ev Mebir şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebir kompleksidir. Bizim ev Mebir şəhəri 70-dən çox brend mağazasını özündə birləşdirən geniş avtodayanacaq sahəsinə malik çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticaret məkanıdır. Burada İtaliya, Türkiyə, Polşa, Almanya, Çin, Malaziya və Azərbaycan istehsalı olan yumşaq, yemək, yataq,
gənc mətbəx ofis mebelləri də satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klasik, modern üslubda ən son dəvli mebellər təklif olunur. Hər birinizin büdcənizə və zövqünüzə uyğun olan mebel dəstərinin satışını təcrübəli satış menecerləri və dizayn mütəxəssisləri həyata keçirir. Davamlı və maraqlı endirim, yeni evlənənlər üçün sürpriz hədiyələr, böyük park yeri olan bizim ev mebel şəhərinə tələsin. Ağzının dadını və canının qədrini bilənlər min bərəkət, halal neymət, ət və ət məhsullarını seçir. Çünki bu məhsullar Mindatda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normallara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsak, ləziz, şəfalı, sarımsaqlı, mangal üstü sosisləri, sac üstü sosisləri, ahodnici, doyuq ətindən sevimli, biberli, süb, zərif, quz ətindən servulatlar və daha nələr, nələr. Bir sözlə əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət, halal, neymət bəzəsin. Və təşəkkürlər halallıqla bəslənmiş, halallıqla kəsilmiş və gigiyenik şəraitdə bəslənən mərcan toyuqları. Mərcan toyuqları hər bir cana faydalıdır. Mərcan toyuqları keyfiyyətlidir, təmizdir, halaldır, təbiidir və dadına, tamına, ləzzətinə söz ola bilməz. Standartlara görə yetişdirilir və buna görə də bu yaxınlarda bir daha ISO sertifikatına layiq görülüb. Gigiyena qaydalarına diqqət edərək istehsal olunur, hava ilə soyudulur deyə bakteriyaların yaranmasına şərait yaratmır. Beynəlxalq halallıq sertifikatı da var. Quşlar yalnız təbii qidalarla yemlənir. Bir sözlə, mərcan yiyin, canınıza fayda görün. Təşəkkürlər mərcana və keçək rəqib komandanın yanına. Bir daha xoş gördük. Sağ ol. Tural, açıq etraf edim ki, bayaq ki yeməyə mən hal-hazırda şükür edirəm. Doğru, məncə də. Sevindim yəni, əqiqət elə etsək. Çünki o toyuğu elə o formada qoyub qızartmaq yaxşı deyir, olar. Amma onun üçün pişməyəcək. Doğru alma qayda səhvdir yəqin ki. Doğru alması da səhvdir. Yəni, o elə sümili şəkildə qalması, o formada toyuq ən aşağısı 30-35 dəqiqə ərzində pişir. Ən aşağısı. Özdə az odda. Bacım da yenə də, inşallah onda da yaxşı olar, gələk də. Onda da, güya səndəki yaxşı idi. Mən ki, şükürlüydü. Həm də kartoşkası bişmişdi, orada prosto dedi ki, bişmişdi. Dəqiq bişmişdi, kartoşka bişmişdi bizdə, amma kartoşkanın növünün asılıdır 5 kartoşka. İndi onlarda da baxacaq, məncə yoxdur. Amma mən inanmıram sizdəki kartoşçıyı qalsa, niyə görə? Çünki nazik olmamışdınız və o çox bişmişdi, buxar da çox olur. Əminəm. İnşallah şey baxar. Ola bilər, yenə də müsfin qərarı da əsasdır. Baxdımız isə azalır və yeməyi servis etmək lazımdır. İki boş qap mən sizin üçün gətirirəm. Yaxşı yerlərdə seçərsən. Yaxşı yemə yaxşı yer? Yaxşı yerlərdə seçərsən deyəm. Burada iki nə toyuq var cənimizin məsələni. Hadi tənəsə götürmək olar. Necə? Hadi tənəsə götürmək. Artıq üçün götürmək olmaz. Bir ingrediyent götürə bilərdiniz, onu götürürüz. Söndürüm. Yaxşı. Mən bunu söndürəm, amma yeməyi servis edək, çünki son saniyələr qalır. Ehtiyatlı ol, yandırmayın. Saniyələr geri sayılaraq yeməyimizin dadına, ləzzətinə baxıb qiymət verəcək müsifimiz və rəqib komanda. O biri qab qaldı. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, vaxt tamamdır. İstiyor ki olsaydı hava var. Ama yine de yaxşı bir yerde. Belki de. Belki de. Ha, hansını müsvi, hansını rəqibə? İki deyik. Məncə sağdakı müsvə. Bu? Aha, məncə hə. Okey. O müsvə, bu da rəqibə. Yaxşı. O zaman siz onu aparın. Rəqibə, mən onu aparın. Pomidor, kartof, badımcan. Toyuq bir dənədir, yəni biraz dadına baxarıq. Onu necə böləcəksin? Yox, onu vabşi heç bölmək də mümkün deyil, onu heç olmasa biraz kəssəydi. Kartofun dadına bax sən. Kartof var ki, güya kartof var. Kartof əslində, pomidorun dadına baxaq. Yox,
Mən Şəms kimi danışmayacağım. Yaxşı olub, hoşuma gəldi. Yadigar Əlizadə. İşinin peşəkarıdır. Uğurları onu baş aşpazlığa qədər yüksəldi. Bəlkə də bu baş aşpazlıq fərasəti ona aparıcımız və onun da xalası oğlu olan Ağakərim ustadan keçib. Çox cəhddir. Mətbəxdə tək başına bütün növ yeməklərin öhdəsindən gələ bilər. Bu da toyaq və kartoşka. Bunda da adına baxaq. Bu biraz duzludur. Bunun badımcanları ayrı, kartoşkaları ayrı yığılsaydı, göyərtisi axırda biraz üstünə səpsə daha yaxşı olardı. Toyuğu da tam pişmir. Qızarıb ama tam pişmir. Ama da yaxşıdır. Gənc yaşlarından, gənc olmasına baxmayaraq şef aşbaz olaraq fəaliyyət göstərən dəyərli dop doğma xalam oğlu və həmkarı Xaloğlu Yadigar. Xoş gördük. Hələ həmişə Xaloğlu deyirəm, adın yadımdan çıxmışdı bir anlıqca. Yadigar, xoş gördük, xoş gəlmişsən. Necə idi yeməklər bugün? Yeməklər pis deyildi, yaxşı idi. Biri biraz dostsuz idi, biri biraz duzlu idi. Qızartma, ikisi də qızartma sadəcə fərqli olur. Biraz fərqli olur. Əlbəttə. Amma bugünkü qızartmalar da fərqli idi. Tam fərqli idi. Bir evin iki övladı və hər ikisinin də əlinin ləzzəti bambaşqadır. Çox seçilirdi yeməklər. Amma qalib var. Var əlbəttə. Yoxsa yoxdur? Var. Var? Bəli, var. 3, 2, 1 və qalib! Hansı da olsun, yəni görürüm, mən əl çaldım, düzdür. Amma dəqiq bilmirəm hansı yeməkdir, bu baxın. Hə, bu tuzlu xiyarla hazırlayan siziz. O zaman təbriklər. Siz isə təşəkkürlər iştirakınıza görə. Çox təəssüf, niyə qalib olmadı? Niyə, bu servis daha yaxşı idi, səliqəli idi. Həm toyuq qızarmamışdı, amma bişmişdi. Amma bu birilərdə toyuq qızarmışdı, amma bişməmişdi. Servisdəki elə bir çox biraz yaxşı deyildi. Yaxşı alınmamışdı. Yenə də iştirakınıza görə təşəkkürlər. Çox sağ olun gəldiyiniz üçün. Mərcan toyuqlarından hədiyəniz. Çox sağ olun. Artex-dən, Allah eləməsin, baş ağrısı olsun. Əgər olarsa da, yalnız və yalnız Artex-dən istifadə edin. Artex çox keyfiyyətlidir. Və İdə parfümdən parfümləriniz, təşəkkürlər. Və İdə parfüm ən özəl parfümləri hər zaman hər kəsə təklif edir. Və o parfüm satmır, hər kəsə özünə uyğun olan ətri təklif edir. Və bizim baş sponsorumuz Akbar Çaydan simbolik olaraq hədiyələriniz. Buyurun. Çox sağ olun. Təşəkkürlər. Siz sağ olun, gəldiyiniz üçün, iştirakınız üçün sizi isə əliboş yolu salıb. Biz qalibik. Nə olsun? Olsun da belə bax. Biz yeganə verilişik dünyada ki, biz yalnız biz qaliblərə hədiyə edəmirik. Yalnız biz qaliblərə heç nə hədiyə etmirik. Niyə? Təşəkkür edirik. Niyə? Soruşun, bəbin, niyə? Gəlin səbəb. Çünki siz növbəti dura keçirsiniz. Qaliblərin qalibi üçün. Qaliblərin qalibi yarışında qalib olmaq üçün bir fürsətdə qazanırsınız. Və orada çox bahalı, çox dəyərli hədiyələrimiz var. Hədiyələr. Uduzma şansımız da var. Ən son marka avtomobil. Şəhərin mərkəzində 3 otaqlı ev. Sonra canım sevdisin, marketlərdən, ən böyük marketlərdən birində 500 manatlıq alış-veriş. Sonra ağa PlayStation-da 4 saatlıq oyun. Yəni, hədiyələrimiz çoxdur ki, çoxdur. Amma bunlar üçün yenə də yarışmaq lazımdır. Bir evin 2, 3, 4, 5 övladı ola bilər. Onların hər birinin əlinin ləzzəti fərqli ola bilər. Amma ağız dadı birdir. O dadı isə ana yeməkdir. Ona görə də hər zaman hər kəs deyir ki... Anamın yeməyindən yoxdur. Doğrudan da yoxdur. Yevanın soymağına bax, bütün qabığı, yəni... Qarçıqda bir şey qalmayacaq. Yeva əllərini yumadı bu arada. Yudu o göyərtiləri. Yudu, yumadı ye. Ay Allah, sənin, mən... Bu qız evdə qalacaq. Saçını yığ da, Yeva. Belə saçına yemək pişirəldə. Yeməkdə tük çıxacaq. İnsafsızlıq. İnsafsızlıq, belə olmaz. Amma biz də baxacaq da, indi o da baxacaq. Siz görərsiniz. Soğuz. Soğuz. Ay qız, bütün gün evdə soğuz pişirir bu qız. Ailə quracaqsınız, sabahda bir gündə. Bu nədir? Biri toyuq doğraya bilmir. Toyuq.
Siz ancaq bura gələndə bizi çəkmiş olursunuz, yoxsa oradan da olur, bura gələndən. Belə, oradan da çəkə bilirsiniz bizi. Hə, laf yaxşı. Oradan çəkəndə bəs səsimiz gəlir, gəlir. Onda danışaq da biz hər şeyi. Yaxşı. İstədiklər vaxt gəlir. Yorulmuyorsunuz. Mən də operator olmaq istəyirdim gələcəkdə. İnci sənətlə. Öyrədərsiniz, inşallah. Montaj geçirirəm. Doğrulandıram. Şəhsinə rəqib olduq, uyda. Mama, görürsən, qızlarım nə inir? Bizim sesimizi ancaq siz eşidirsiniz, yoxsa başqaları da var. Siz, şükür, yavrumdur. Rusda hələ dəqiq deyildi hansı momentini kəsib qoyacaqlar. Ona görə də şansımız var. Biyabr olmamış. Rəqs elədim, ay Allah, biyabr oldum. Mən niyə rəqs elədim? Vallahi deyəcəklər, bu niyə düşüb ortalığa? Yəni, xanımların çoxu, yəni, kino nədir, televizora baxanda onu deyəcəklər ki, bu qız dəlidir. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.